İkinci Qarabağ müharibəsində can qoymuş neçə-neçə igidlərimizi sizə tanıtdırmaqda davam edirik. Bu dəfəki qəhrəmanımız isə Yardımlı rayonunun Arvana kəndində dünyaya göz açmış 23 yaşlı Mayıllı Mahmud Əflatın oğludur. Hərbi xidmətdə olan Mahmud Füzuli uğrunda gedən döyüşlərdə şəhid olub. Yoldaşları deyir ki, o döyüşlərdə öz şücayəti və vətənpərvərliyi ilə seçilirdi. Hətta sonuncu dəfə anası ilə danışanda darıxma, tezliklə Şuşada da bayrağımızı sancacaq deyib. Həmin danışıqdan sonra isə düz bir ay imiş ki, Mahmuddan xəbər yox imiş. Yaxın günlərdə isə ailəsinə zəng vuraraq Mahmudun şəhid olduğu haqda məlumat veriblər. Şəhadət mərtəbən xeyirli olsun igid. Haqqını bizlərə halal elə. Əsgər ocaq əmanəti, o əmanəti. Əsgər vətən əmanəti, yurd əmanəti. Əsgər Qardaşlar, bir çəkilin kənara, nəfəsində sıxılır mənim. Çəkilin kənara, xahiş edirəm. Yəni bu xalqın qeydirə bilməyəcək. Bizim hamımızın borcumuzdur. Hamımızın. Bizim də borcumuzdur. Şəhərin hamımızın. Yəni xalqımıza çox böyük təşəkkür edirəm. Allah səbir versin.